ev yok. Yevlax şəhərində 32-ci məhəllə kimi tanınan ərazidə vətəndaşlar gölün içərisində çıxılmaz vəziyyətdə qalıblar. Buna səbəb isə vətəndaşların iddiasına görə 10 gündür partlayan su borusudur. Su daşıb və vətəndaşların fərdi evlərinə və həyətyanı sahələrinə dolub. Vətəndaşlar, sakinlər deyir ki, dəfələrlə aidiyyəti qurumlara müraciət eləsələr də onların probleminə, dərdinə əlac olan yoxdur. Boru partlayıb, baxan yoxdur. Heç kimə də gedirik, arada müraciət edirik, baxan yoxdur, qapılarımız, evlərimizi su basıb gedir. Kimə də deyir, elə deyir, hə, bir gün olar, səhər olar. 10 gündür bizim müraciətimizə baxan yoxdur. Həftə 8, mən 9 suyumuz kəsilir. Körpə evdə uşaqlarım var, evin hamamı içində, ayaq yolusu içində, rağ üzdən. Yəni şey eləyə bilmirik də, susuz çox çətin bir vəziyyətdəyik. Nə vaxtdan bu məsələ öz həllini tapmır? 15 gün olar, 20 gün olar, eləmi ki? Bəli, olar. bəli. 15-20 gün olur, bax bu vəziyyətdədir. Partlayır, gəlirlər yalanla, elə ora burasını şeylər, güya düzəldiblər, çıxıb gedirlər. Bax bu, burada da yaşayan hamı qaçqınlardır, şəhid ailələri. Mən özüm şəhid ailəsiyəm. Nə deyir aidiyyəti qurumlar? Bax getdiyiniz yer, icra hakimiyyəti, suvarma idarəsi nə deyir? Gəlib düzəldəcək, hava düzələcək. Burada qadın var, ailə var, uşaq var, bunlar hamı su ilə həll olur bura. Məsələ ilə bağlı regional su təchizatı xidmətinə müraciət etdik. Qurum müraciətimizdən sonra dərhal əraziyə işçi qrupu göndərdi və qısa zaman ərzində Yevlax şəhəri 32-ci məhəllədə yaşayan 26 ailənin su problemi öz həllini tapdı.